Salam əziz tələbələrim. Biz sizinlə keçən dərsimizdə smart art rəsimlər nədir və nə üçün lazımdır mövzusunu öyrənmişdik. Bugünkü mövzumuz isə smart art rəsimlərin formatlanmasıdır. Bunun üçün biz ilk öncə olaraq stavka lenti üzərindəki smart art düyməsini sıxırıq və qarşımıza açılmış belə bir dialog pəncərəsindən istəyimizə uyğun olaraq hər hansısa bir qrafiki elementi seçib OK düyməsini sıxaraq onu boş işçi sahəmizə əlavə etmiş oluruq. Növbəti addımız əlavə olunmuş qrafiki elementin rəngini dəyişməkdir. Bunun üçün biz ilk addımımız qrafiki elementimizi seçirik, konstruktor lenti üzərindəki izmeni tileta düyməsini sıxırıq və bu menyudan, qarşımıza açılmış menyudan hər hansısa bir rəngi seçib obyektimizə əlavə edirik. Növbəti addımımız, yəni ikinci addımımız Smart Art grafiki elementinin maketini dəyişməkdir. Eyni qayda olaraq biz elementimizi seçirik, konstruktor lenti üzərindəki maketi bölməsinin kənarındakı oxu sıxaraq, qarşımıza açılmış menyudan istəyimizə uyğun olaraq hər hansısa bir maketi seçirik. Növbəti, yəni üçüncü addımımız isə obyektə mətnin əlavə olunması. Bunun üçün biz eyni qayda olaraq Qrafiki elementimizi seçirik, konstruktor lenti üzərindəki oblası tekstə mətnin üzərinə sıxıb, qarşımızda belə bir menyu açılıb gördüyünüz kimi bu menyuya istədiyimiz mətni əlavə edirik. Qrafiki elementimizə mətni əlavə etdikdən sonra menyunu bağlayırıq. Sonuncu, yəni dördüncü addımımız isə Smart Art grafiki elementinin tərtibatının dəyişdirilməsidir. Bunun üçün biz eyni qayda olaraq grafiki elementimizi seçirik, konstruktor lenti üzərindəki stil Smart Art düyməsinin kənarında oxu sıxırıq və qarşımıza belə bir menyu çıxır. Biz bu menyudan obyektimizin tərtibatını istəyimizə uyğun olaraq dəyişə bilərik. Gördüyünüz kimi biz obyektimizin tərtibatını da dəyişdik. Bugünkü mövzumuz bu qədər əziz tələbələrim. Sizlərə sonda tövsiyəm, karantin rejiminə əməl edib evdə qalmağınız, lakin dərsdən qalmamağınızdır. Diqqətiniz üçün təşəkkür edirəm.